Yəməndən İsrailə ballistik raket atılıb. Hadisə səhər saatlarında İsrailin mərkəzi rayonlarında həyəcan siqnalını səsləndirib. Raket açıq əraziyə düşdüyü üçün insanlara zərər vurmayıb. Hadisə yerində yanğın baş verib. Yanğın söndürənlər alovun yaxınlıqdakı Kfar Daniel yaşayış məntəqəsinə keçməməsi üçün təcili tədbir görüblər. İlkin tədqiqatlar Təl-Əvivin cənub-şərqində elektrik təchizatı obyektinin hədəfə alındığını göstərir. Lakin İsrailin havadan müdafiə sisteminin səyləri nəticəsində raketi hədəfindən yayındırmaq mümkün olub.